Fransanın müttəfiqi olan Ermənistandan da xəbərimiz var. Bir neçə ölkə Ermənistandan kosmosda olan peyklərini geri qaytarmağı tələb edib. Bu barədə erməni mətbuatı məlumat yayıb bildirilir ki, sözü gedən peyklər digər ölkələrin kosmik aparatlarının işinə mane olur. Bununla bağlı ölkələrin Ermənistanın baş naziri Nikol Paşinyana müraciət etdikləri bildirilir. Qeyd edilib ki, Hayasat 1 və Armsat 1 peyklərinin buraxılışı qeyri-peşəkar olub. Yaranmış vəziyyətlə əlaqədar Ermənistanın Yüksək Texnologiyalar Sənayesi Nazirinin müavini Avet Pegasyanın istefa verdiyi də bildirilir.